Yüreğinizden mi rahatsız? O zaman Thalassin, Ümummilli lider Heydər Əliyevin anadan olmasının 92. il dönümü münasibetiyle may ayının 10'undan 16'sına dek Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasının yeni müasir cihazlarla təchiz edilmiş ürək damar mərkəzində xaricdə təhsil almış yüksək ixtisaslı həkimlərimiz tərəfindən pulsuz müayinələr həftəsi keçiriləcək. Müayinə olunmağa Thalassin. Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikası.